Mənə qıraqdan baxanda heç kimin ağlına gəlməzdi. Öz halında, səssiz, səmirsiz bir ambar işçisiydim. Hamının xətri hörməti var idi mənə. Amma mən illərlə bu qəsəbədə heç kimin xəbəri olmadan eyni anda iki fərqli qadınla evli olmuşam. Elə bilirdim, bunu həmişə belə gizli saxlaya biləcəm. Amma vəziyyət tamamilə fərqli idi. İllər əvvəl Aygün adlı bir qadınla ailə qurmuşdum. Aygün çox mülayim və mehriban bir xanım idi. Yavaşdan danışar, ailəmizin qayğısına qalardı. Qəsəbənin kənarında kiçik bir evdə yaşayırdıq. Evimiz böyük değildi, amma dəmdəsgahsız, təmiz və sevgi ilə dolu idi. 2 övladımız var idi. Oğlumuz Rüstəm və qızımız Leyla. Aygün həyatının xoşbəxt olduğuna inanırdı. Gündüzlər işləyib, axşamlar evə qayıdır və vaxtımı uşaqlarla keçirirdim. O, mənə tamamilə güvənirdi. Mənim ona yalan danışa biləcəyimi ağlına belə gətirməzdi. Bir neçə il sonra Nigar adlı başqa bir qadınla tanış oldum. Nigar Aygündən çox fərqlənirdi. O, məktəb müəlliməsi idi. Güclü, işgüzar və özünə güvənən bir qadın. Onunla məktəbdəki qırıq stulları təmir edərkən tanış olmuşdum. Əvvəlcə sadəcə dost kimi danışırdıq. Yavaş-yavaş münasibətimiz istiləşdi. Mən heç vaxt Nigara evli olduğumu, uşaqlarımın olduğunu demədim. Ona tək yaşadığımı və heç kimim olmadığını söylədim. Bir müddət sonra Nigara evlənmək təklif etdim. O, həyatımdakı tək qadın olduğuna inanaraq razılaşdı. Səssizcə kəbin kəstirdik. Nigar qəsəbənin digər tərəfində, məktəbin yaxınlığındakı daha böyük bir evdə yaşayırdı. Onun Aygün və uşaqlardan qətiyyən xəbəri yox idi. Artıq mən 2 həyat yaşayırdım. Həftə içi günlərini Aygün və uşaqlarla, həftə sonlarını isə Nigarla keçirirdim. Qadınlardan biri sual verəndə həmişə hazır bir bəhanəm olurdu. Sifarişlərim çoxalıb, işdə bağlı başqa rayona getməliyəm. Bir dosta kömək etməliyəm. Hər ikisi mənə inanırdı. Uzun müddət bu sirri ömür boyu saxlaya biləcəyimi düşündüm. Amma illər keçdikcə hər şey dəyişməyə başladı. Aygün həftə sonları tez-tez evdə olmadığımı, Nigar isə həftə içi heç vaxt boş vaxtımın olmadığını hiss edirdi. Hər ikisinin içinə nəsə qəribə bir şübhə düşmüşdü. Amma heç biri həqiqəti bilmirdi. Uşaqlarım da böyümüşdü və işlərim bitməyən səfərlərim barədə daha çox sual verirdilər. Bütün bunlara rəğmən sirrim hələ də gizli qalırdı. Günün birində yenə uzun müddətli iş adıyla evdən çıxdım. Mən yoxkən Aygün qonşulardan birindən Nigarın evindəki bir məktəb tədbiri barədə eşidir. Qonşu deyir ki, mən tez-tez həmin evdə yaşayan müəlliməyə kömək edirəm. Aygünün içinə şübhə düşür və o qətiyyətlə həmin evə getməyə qərar verir. Uşaqlara bir rəfiqəsinə baş çəkəcəyini deyib, məktəbin yanındakı evə yollanır. Qapı açılanda 2 fərqli həyatım nəhayət ki üz-üzə gəlir. Qapını Nigar açır
İki qadın bir müddət səssizcə bir-birinə baxır. Birinci Aygün dillənir. Salam, mənim adım Aygündür. Mən Muradı tanıyıram. Sadəcə salam vermək istədim. Nigar nəzakətlə gülümsəyir. Mən də Nigar. Muradın yoldaşıyam. Aygünün ürəyi az qala dayanır. Yoldaşı deyə heyrətlə pıçıldayır. Bəli, Nigar cavab verir. Biz neçə ildir ki, evliyik. Aygünün əlləri əsməyə başlayır. Mən də onun yoldaşıyam. Bizim 2 övladımız var. Bu sözlərdən sonra Nigarın rəngi ağarır. Yavaş-yavaş danışmağa başlayırlar. Təfərrüatları mənim vərdişlərimi, sözlərimi, verdiyim vədləri bölüşürlər. Hər şey üst-üstə düşür. Artıq heç bir şübhə qalmır. Hər iki qadın uzun müddət bir yerdə oturur. Ağlayırlar, qəzəblənirlər, kədərlənirlər və özlərini aldadılmış, axmaq yerinə qoyulmuş hiss edirlər. Mənim onların hər ikisinə necə vicdansızcasına yalan danışdığımı acı bir şəkildə dərk edirlər. Nəhayət, Aygün ayağa qalxır. Biz onunla birlikdə danışmalıyıq. Nigar gözləri yaşlı halda, başını yelləyərək razılaşır. Həmin axşam mən evə qayıtdım. Otağa girəndə elə bil yerimdə donub qaldım. Aygün və Nigar yan-yana dayanmışdılar. Biz hər şeyi bilirik. Aygün sakitcə dedi. Mən nəsə deməyə, özümə haqq qazandırmağa çalışdım. Amma səsim çıxmadı. Boğazım qurumuşdu. Sən bizə yalan danışdın. Nigar yavaşca dilləndi. İnamımızı qırdın. Başımı aşağı saldım. Başqa nə edə bilərdim ki? Mən elə bilirdim ki, hər ikinizi sevirəm, deyə bildim. Amma həqiqət olmayan yerdə sevgi də olmaz, deyə Aygün cavab verdi. Həmin gecə hər iki qadın çıxıb getdi. Onlar məni bağışlaya bilmədilər. Haqlıydılar. Mən o evdə tək qaldım. Həyatımda ilk dəfə idi ki, arxasında gizlənəcəyim heç bir yalan, heç bir bəhanə yox idi. Yalanlar üzərində qurulmuş bir həyatın gec-tez dağılacağını çox gec başa düşdüm. Sizcə bu hadisədə günah təkcə kişidədir? Yoxsa qadınlar da həddindən artıq güvəndikləri üçün hardasa səhv ediblər? Fikirlərinizi rəy bölməsində paylaşın. Əgər videonu bəyəndinizsə, like etməyi və Hər Şeyşünas kanalımıza abunə olmağı unutmayın.